İsrailin adı ilə. Çünki İsrail bölgədədir, İsrail məntəqəyə gəlib bizim sərhəddimizdə təhdiddir və s. Baxın, əslində bu İsrail haqqı hesabı deyil. İran İsraili bəhanə edərək Azərbaycana təhdidlər yağdırır. Bu barədə Kanal 13-ə müsahibəsi zamanı jurnalist Cavad İsmailbəyli danışıb. Cavad bəy bu məsələdə İranın əsas qorxduğu və qarşısını almaq istədiyi Pakistan və Türkiyə olduğunu bildirib. Bugün İsrail adında dövlət olmasa, İranın mövcud olması mümkün deyil deyə İsmailbəyli əlavə edib. İran, Pakistan və Türkiyə ilə problemi var. Və siz təsəvvür eləyin, o ordu əslində Pakistanın sərhədinə ya da Türkiyənin sərhədinə getməlidir, amma qorxusundan gedə bilmir. Çünki İran həyatı boyu, ümumiyyətlə 42 ildə bunlar dünyada nə baş versə, yapışırlar İsrailin yaxasından. İsraillə oturub, İsraillə dururlar, İsraillə yaşayırlar. İsrail olmasa, İran adında bu şüubi rejim mövcud ola bilməz, mümkün deyil. Onun üçün, bunlar üçün Türkiyədən də qorxur, Pakistandan da qorxur. Gəldilər o bəhanə ilə, İsrail bəhanəsi ilə gəldilər Azərbaycana xox gələrlər. Və bu xox gəlmənin səbəbi nədir? Mən onu açıqlamaq istəyirəm. Baxın, İranın Avropaya çıxışı qurudan 3 yerdən bunun yolu var. Bunun biri Türkiyədir, biri Ermənistandır və digər də Azərbaycan. Yəni, bu 3 ölkə icazə versə, qurudan İran Avropa ilə əlaqələr qura bilər, icazə verməsə qeyri-mümkün olan bir şeydir. Və İran çox gözəl bilir ki, çünki bilirsiniz, 30 ildə Azərbaycana olmayan zülmü İran tərəfindən biz şahid olduq. Hər halda hər şeyin bir zamanı var. Zaman gəldi ki, Azərbaycan dirəndi. Zaman gəldi ki, Azərbaycan öz iradəsini qoydu ortalığa ki, bura qədər bəsdir, yetər.